2025-ci il BMW X7 3 motor benzin. Deməli avtomobilə bir fara lazımdır. Qabaq bufer təmir olunacaq. Bir qabaq buferin bir sopkası lazımdır. Deməli kapotda krıloda belə bir balaca zədəsi var. Avtomobil 31.700 yol gedib 138.500 dirhəmlə aksiyonda satışdadır. Panoramadam, 360 kamera, açarsız giriş, belə bir disk təkər. X7. Deməli bir də arxa buferin alta bir sopkası lazımdır. Deməli əlavə bir zədəsi yoxdur avtomobilin. Salona gəldikdə qara koja salon, head-up, multi-roll, lip-stopla. Kırılan sidenya, panoramadam, heç bir airbag atmayıb. Vini kimə maraqlı olsa, Vin nömrəsinə yoxlaya bilərsiniz. Bu oyun aksiyonda satışdadır, gözəl qiymət ala bilərik. Bir də buranın plasması lazımdır. O da ola bilər ki, maşının içində olsun.